Now what is planned for создание медиа лиги в Азербайджане? Матч звезд организуется. Dünyada popülerlik kazanan medya liga. Böyle bir liga var. Bilmem izleyicisi yoksa yok. Azerbaycan'da da start götürür. Ülkenin en tanınan bloggerleri ve yakın geçmişin futbol ulduzları büyük meydanda tamaşaçılara şov gösterecek. Обратная замена есть. Тренер наш Альфер будет, ему помогайте. Круг встанет. Мы выходим под музыку пастора. Пастор будет пару слов скажет, дети с нами стоят. Пастор заканчивает, дети уходят. Мы делаем минуту молчания. Так, Шабрия, форму выносим. Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bura Azərbaycan Media Liqasıdır və mükəmməl bir görüş bizi gözləyir. Bir qədər sonra simalarını tanıdığınız, adlarda eşitdiyiniz simalar, məhz kök keçmiş futbolçular və yaxud məşhurlar məhz böyük futbolda sizin qarşınıza çıxacaqlar. Mən isə burada tək deyiləm, həmkarım Fərid Ramazanov həm meydanda, həm də burada elə yanımdadır. Fərid, xoş gördük səni. Xoş gördük səni, Tural, səni də salamlayıram. Tural da yeni ilə mənim kimi həm də oyunda iştirak etdi, həm də şərtdəyik. Oyundan əvvəl elə giriş hissəsində də Nuqzarın da səsindən bizə eşitmişdik. Şəhlər Rəhimovun xatirəsi bir dəqiqəli sükutla yad edilmişdi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin deyirik. Və başlayırıq Həttevi Bilbao komandasından. Qapını Əli Kərimov qoruyur. Kənan Kenoqrafi 3, 4 Kamran Ağabalayev, 7 Vaqif Çavadov, 9 İlqar Vüqaroğlu, 10 Taliyə Yüzbəyov, 11 Rauf Əliyev, 17 Vüqar Nadirov, 18 İlqar Qurbanov, 19 İlkin Xəlil, 21 Fərid Ramazanov. Digər komandaya gəldikdə isə sona qədər mübarizə aparan Dakanca komandası. 1 nömrə Anar Məhərrəmov, 2 Alfonso Dominguez, 3 Saşa Yunusoğlu, 4 Mahir Şükürov, 6 Vadim Kutukov, 7 Ali Futbol, 10 Nugi Nugzar Kvirtiya, 11 Orxan Aslanov, 15 Ruslan Abuşov, 17 İbrahim Heydarov və 38 nömrə Elvin Biko kimi tanıdığımız çox yaxşı oyuncu. Arif Əsədovun Həttivi Bilbao komandasının baş məşqçisi olması da hardasa bir üstünlük sayıla bilərdi. Əlbəttə, bir dənə vacibin nədir? Heç kim bura kayfabatlığa gəlmişdir. Heç kim inciməsin deyə, gəlin bu zamen söhbətini normalinə eləyək. Yəni, öləmə qədər oynamayaq. Kim çıxdı, dincəldi, yerinə qayıdacaq. Okay. Bunlar ilişdi, bir oyun, yarım sarmaqdan orada. Her bir ləzzətin bəhrası var, bugün var gücümüzü qoyur. Görüntülərə bax sən, görüntülərə bax. Hər gündə çəkmişdi, möhtəşəm idi və beləliklə oyun başladı. Və dərhal Ruslan Abuşov topu digər tərəfə ötürür. Əlbəttə burada peşəkarlar da var, peşəkarlığa yaxın insanlar da var. Peşəkarlıqdan ümid edirik ki, uzaq insanlar yoxdur. Buna ümid varıq və görüş ərzində hər birini görəcək. İlqar Qurbanov topladı.
Beşiktaş'ı səfərdə məyus edən bir insan ötürmə qapı qarşısında çox təhlükəli vəziyyət və hesab açıla bilər Rauf Əliyev. Rauf! Oy, oy, oy! İdiqarın Moluk ötürməsinə fikir verin. Mükəmməl idi həqiqətən də. Vadik topu bıraxdı. Bu voleybol deyil Vadik. Bura futboldur. Diqqətli olmaq lazımdır. Voleybolda Avropa çempionu olsa da təbii ki futbolda tamamilə başqa hadisələr baş verir. İlqarın ötürməsi isə həqiqətən də möhtəşəm alınmışdı. Meydanda İlqarı görsək də sanki Ronaldinho-nu görmüş olduq. Bəli, bəli, bəli. Fərid Ronaldinho-nu burada da yada salmalı idi. Variant yoxdur. Və burada da Nüqzar indi bizə Messi-ni xatırladırdı. Hamının içindən keçə-keçə təbii ki orada keçdiklərinin biri də mən idim. Bu üzərində çox qalmayacağam. Ruslan Abuşov, əla formaladır, mahir, yenə də mahirlər Ruslan birlikdə idi, Ali futbol irəliyir qapıya zərbə və Kərimov. Bunu da şərh eləməyəcəm, zərbə vuran kim idi? Az qala qol olacaqdı, az qala qol olacaqdı, Fərid biraz dəqiqliyi çatmadı avta qolda, ebi yox, səbirli olaq. Nogi, kürüşdən zərbəni yerinə yetirir. Ötürmə də çox yaxşı alındı, Saşi Yunusoğlu keçmiş gözəl günlərdə bizə xatırlada bilərdi və burada bir qədər sənt oyunu gördü. Alfonso sanki boks ringinə çıxıb, nəsə etmək istəyirdi burada. Orada ürək istirək ayaqla müdaxilə eləsin, nəhayət ki imkan yaradıblar, futbolda nəhayət ayaqla müdaxilə edə bilir. Bala, buna futbolda oynayırsan, biraz qarışdırdım, bu ilkin idi, yəni onsuz da bunu belə tanıyırıq ki, daha da çaşdırmayasınız və Ələkbər Əliyev, oynayan məşçi. Elvin mərkəzlə oynuyor, Ruslandan daha bir ideal ötürmə edildi. Oyunu ümumiyyətlə Dakansa komandası daha yaxşı başlamışdı. İlk dəqiqələrdən bu görünür və hətta bu məqamda hesab aça bilərdilər. Çox əla hücum idi. İndi Ruslan Abuşov topla irəliyir ötürməsi. Nüqzar Kvirtiya əla ötürmə idi. Çox yaxşı açar ötürmə. Ruslan Abuşov topladı. O da yəqin ki ötürməni düşünəcək. İbrahim Eydarovun zərbəsi. Oy, oy, oy. İbrahim gol vurdusa, qohum qonşuda nə mürəbbələr var açılacaq. Hamıya xəbər çatacaq və Azərbaycan Media Liqasının ilk qolunun müəllifi İbrahim Eydarov. Çempionlar Liqasında qol vurulanda heç bu qədər sevinmirlər. Sevincə bir baxın İbrahim tərəfindən, amma zərbəsi həqiqdən. Əlaydı, əlaydı. Füzuli torpağının əvəz olunmaz futbolçusu ola bilərdi, amma olmadı. Əsr bilyard sayığı zərbə. Topu elə göndərdik, ikinci qapçı da burada. Həqiqətən də əlaydı. Milyonlarla Zərkeşin önündə bax belə sevinir qola İbrahim. Bunu heç vaxt unutmayacaq və yenə də Dakansa komandası hücumda. Dakansa dayanmaq bilmir, Dakansa sona qədər mübarizə aparır. Nogi, nə etmək istəyirdin burada sən? Ay Nogi. Əla zərbə edəsində qapçının önündə olduğunu gördü və... Beckham yadına düşmüşdü, amma eyb yox. Olur. Mahir Şükürov, yenə də Dakansa komandasının hücumunu izləyirik. Mahir Şükürov, əla ötürmə, başla zərbə vurulur. Bu Raul deyil, bu Ali Futboldur. Ali Futbol başla gözəl qol vurur. Ali Futboldan hər şey gözləyirdim, amma başla qoldan başqa. Yəni, hər şey gözləmək olardı. O cür videolar, o cür əla və əlbəttə ki, öz ailəsi ilə, yaxınları ilə də bu qol sevincini qeyd edir. Ələkbər başla fərqlənir, mükəmməl. Mahir Şükürovun ötürməsi, bu dəfə Vaqif Cavadov yox. Ələkbər fərqlənir, Ali Futbol fərqlənir. 7 nömrəli oyunçu və Rusova fikirləri Fərid. Hatırlayırsan isə çox pisidir. Həqiqətən də çox pisidir. Ali futbolun isə o qol sevinci bizi 1998-ci ilə apardı. Bebeto eyni qol sevinci ilə yadda qalmışdı dünya çempionatında. İlqarın burada zərbəsi alınmadı. Etiraf eləyə komandamız biraz oyuna yaxşı başlamamışdı. Çağayev orada Dakansa oynuyor. Ooo, özümü görəm. Hələ top deyilmiyib amma İlqar Qurbanov. İlham Mansız da yaxın münasibəti olan bu futbolçu onu da xatırladı. Amma bu ötürmə çox mükəmməl idi. Vaqif Cavadov, Vaqif toplu irəliyir, bir rəqbində keçir. Vaqifin zərbəsi və bu dəfə də bəxti gətirmiş. Məhsi, həqiqli Bilbao komandasının qapçı toxunmuşdu yoxsa yox. Əla cümlədə edəkəndə. Vaqifi görürük, amma formasına baxanda sanki 7 nömrə Cristiano Ronaldo idi. Yəni, oxşar bir keçidlə də yadda qaldı. Və nəhayət ki, komandamız məhz bu dəqiqələrdə özünə gəlməyə çalışırdı. Vüqar burada, Vüqarı yıxırlar. Çağayev, Dakansa oynayır yenə də. Çağayev, bəli, Çağayev yıxmaq işinə baxır elə ki və cərimə zərbəsi təyin olunur. Baxaq, görək. Ötürməklə başlayalar, Vüqar Nadirovun zərbəsi, amma o qədər də təhlükəli alınmadı. Yaxşı düşünmüşdülər. Nüqzar Kvirtiya yenə də rəqiblərini keçməyə çalışır. Ona qarşı mübarizə aparırlar Ruslan Abuşov. Çağayevlə oynayır. Çağayevin ötürməsi və sol cinahdan Tamirlan İmanov. Qapı dirəyinə dəyir. Tomik alınmadı. Gələn dəfə
Ümidvaram bəxtin gətirər. Qeyd edək ki, ehtiyatdan da oyuna bəzi futbolçular qoşulmuşdular. Onlar sırasında Fuad İskəndərov Fıdı məsələn var idi. Ruslan Məmmədov Rusto var idi. Mən dedim. Məmmədli təbii ki, unutmayaq. O da oyuna sonradan daxil oldu. Və təbii ki, onlar arasında Tamerlan İmanov da var idi. Burada isə qapçı nə etdi? Qapçı qaydanı pozdu. Burada baxırıq, özü kimə qarşı? Mahirə qarşı belə oynayırsansa hansı hakim penalti təyin etməz? Çağayev topun arxasındadır. Çağayev yaxınlaşır. Çağayev və top qapıdan keçmir. Sağ olsun, desə rəhm elədi bizə. Ola bilər, amma Kərimov qayalı dayanmış, yəni turlanmadı heç bir tərəfə və onu yanıltmaq mümkün olmadı. Bu da ehtiyat oyunçular sırasında sevinç hissəri Vaqif Cavadov sol çınaqda topladı. Vaqif kim önündədir? Mark kim önündəydi? Uzaqdan zərbə vurulur və Anar Məhərrəmov yenə də qapını yaxşı bağlamışdır. O hiss olur, gol pişir elə bir gəlir, amma hələ heç şey yoxdur. İlqar Qurbanov topladı, daha bir zərbə qapıya Ruslan Abuşov. Rusik mükəmməl dəqiqətən də bugünkü qarşılaşmada. Və daha bir aşırma zərbə, bu dəfə Mahir Şükürovdan vuruldu. Ən gözlüyündə axtarılar oldu. Qapşının vurulduğunu görən kimi dərhal aşırma zərbə ilə qoruldu. Daha gözəl qollar vurmağa çalışırlar. Bu anlar bilə-bilə ki, rahat qələbə qazanacaqlarının gün ötürməsi Elvin Biko zərbə qapıya yenə də qapçımız əl oynadı. Yaxşı zərbə edəsində Toni Kroos sayığı zərbə vurmuşdu. Vaqifdən möhtəşəm ötürmə. Yenə də Ronaldinho-nu bizə xatırlatdılar. Vüqardan qapının ötürmə edilir və müdaxilə vaxtında gəldi. Ruslan Abuşov yaxşı oynadı. Zahar əvəridi keçir. Burada sakit diyanaq yoxsa diyanaq? Yox, danışaq yaxşı. Danışaq elə bil olmayıb. Mugzar özü də yanımızda baxır bizim üzümüzə. Fərid. Heç nə. Neymişsən? No comment dedikləri məhz bu olmalıdır yəqin ki. Valla. İbrahim Eydarov. Ötürməsi Çağayev. Ötürmə Ali Futbol. Daha bir Çağayevlə hücum cəhdinin planlaması. Ruslan Abuşov geri oynuyor. Nugzor! Bu mükəmməl idi. Nugi, qoca almamsan qayıt futbolu oyna. Yəni, artıq bir neçə oyuncu var ki, onlar haqqında bu sözü deyə bilərik. Qayıdın oynayın. Bu futbol Nugi üçün həqiqədən də darxır. Və Nugzarın qol sevinci də gözəl alındı. Həqiqədən də maraqlı alındı. Zərbəsi isə möhtəşəm idi. Möhtəşəm zərbə. Qapçı da burada bir şey edə bilməz. Yəni bu topu necə çıxarsın? Deyəsən təşkilatçı olduğuna bir də sarı vərəqə vermək. Mən görmürəm sarı vərəqələ, amma vermək lazım idi. Yəni hər şey ədalətli şəkildə getməli idi. Amma hesab sıfırmışdı. Hansı ədalətdən danışdıq biz? Yəni burada Arif Əsədov da deyəsən bizi əsəbləşdi. Sonra görmədim məndim. Что за игра, мы бешеные. По 45, 2 по 40. Али, футбол. О! Nə etmək istəyirdi? Ayaqları arasından Ruslan keçməyə çalışdı. Qaldı ondan, bəli. Daha bir həmlə, yenə də eyni dueli görürük, yenə də eyni mübarizə. Ali futbol, biraz mərkəzi ötürmədildi. Tural, nə edirsən sən? Turala baxaq. Tural, sən nələr edirsən? Beckham-ı dedin, əslində Beckham buydu. İndi Vaqifə baxın. Vaqif Cavadov, bax Vaqif, mən bu ötürməni kəsib paylaşmalıydım. Niyə vurmursan? Qardaş, niyə vurmursan? Sən Rusiya millisinə 2 gol vurmuş adamsan. Trentə səni özü çağırıb. Nə olar, bir dənə ötürmə verirəm. Сегодня игра наша. До конца вы. Çox yaxşı ötürməydi. Təkrarını niyə verməmişsiniz? Nə güzel. Bax, mən burada təkrarı görmək istirdim, yoxdur. Fərid Ramazanov. Yıxdılar. Məncə cərmə zərbəsi var idi. Mən belə deyirəm, bax, ədalət öz yerini tapdı. Sarı vərəqə də göstərilə bilərdi. Bəli, bəli, bəli. Russo. Oha. Nələr eləyir? Ötürməyə baxaq. Yenə də indi bizim komanda burada özün qururdu. Fıdıya topu ötürürlər. Fıdı ən sürətli de meydanda. Ən sürətli cəld Fıdıdır. O, yəni bu şübhəsizdir. İlqar Qurbanov Cərəmi ilə çasa daxil olur. İlqar! İlqarın geriyə ötürməsi ilkin zərbə vura bilmədi. Çox təəssüf. Bax, bu dəqiqələrdə artıq komandamız daha yaxşı oynamağa başlayırdı və indi Vaqiflə növbəti hücum qurulur. Vaqif Cavadov yəqin ki, keçəcək. Vaqif qapçıla təhbədək qaldı. Penalti gözləyirdi, amma hakimlər davam işarəsini verdilər. Haqlı idi, yəni penalti yox idi. Vaqif bizlə razı olmasa da, amma haqlı idi. İnşallah bu yerini eşitməz. Daha bir hücum. İlqar Qurbanov. Aşşol deyir bu şol, aksi. Aşşol, dura qaldırma bunu. Düşür. Atırıb baxır özü fikirləşir. Çağayev əməlli hörmət edib ki, bu qədər planda saxlasınlar onu. Yəni, başqa variant görmürəm. Sol cinaha ötürmə. Vüqar Nadirovda Fıdı! Yox! Top partlamışdı az qala Fıdı. Özünü itirdi, deyəsən. Bəli, bəli, olur. İndi biraz yüngül 1-2 kilo artıq çəkisi var. Problem deyil, düzələcək.
Yenə Tural sən idin, ötür məni belə. Yox, bu dəfə mən deyildim. Ötürmə İlqar Qurbanova zərbə və mükəmməl idi. Anar Məhərrəmov, əla qurtarış idi. Muqzar barədə danışdıq. Anar da əslində hələ də peşəkar futbolunu məncə davam etdirir. O səviyyədə hələ də oyununu davam etdirir. İlqar isə vaxtı ilə Türkiyədə Beşiktaşa, digər top klublara qol vurmuş futbolçudur. Vaqifi yıxırlar. Kim yıxır? Ali futbol yıxır. Ali futbol penaltiyə səbəb olur və 11 metrlik cərimə zərbəsi. Görək kim yerinə yetirəcək? Tural məsuliyyəti zərbə götürdün. Tural Məmmədli diqqətlə baxır. Turalın zərbəsi soyuqqanlı şəkildə vurdu və çox qəşəng zərbə idi. Əla zərbə idi. Nəhayət ki, komandamız bu oyunda hesabı aça bildi. Yəni öz adımıza hesabı aça bildi. Özə Tural Məmmədli ən bəyəndiyim şey, yəni o qədər də sevinməməsi oldu da. Yəni biz İbrahim Heydərov deyilik, gol vuran kimi gəlir tribunə qaçaq. Yəni soyuqqanlı şəkildə əsas komandanı vurdu. Oyun davam edir. İlqar Qurbanov əla keçir rəqibini. Fərqi bir qədər də azaltmaq olar. İlqarın zərbəsi. İlqar Qurbanov bir vaxtlar Fənərin ikinci komandasının kapitanı olub, gənc komandasının kapitanı olub, hansı ki orada Semih Şəntürk belə oynayıb. Yəni əfsanələrimizdən biridir və mükəmməl zərbə ilə topu uzaq küncə göndərir. Çox yaxşı vurdu. Qapının boş yerini əla gördü və qapıçıları dəmiş edə bildi. Ələkbər Əliyev nəsə narazı qalıb, görür ki, artıq oyun əldən çıxmaqdadır deyəsən və bizim komanda növbəti hücumu qurdu. Talehin zərbəsi alınmadı. Yəni, talehin talehində qol vurmaq yox idi. Zarafatını edərdim, amma lazım deyil. Yəni. Yan xəttdən top oyuna daxil edilir İlqar Qurbanov, İlqar Vüqaroğlu və hakim nə bildirir? Əllə oyun? İlqarın ümumiyyətlə belə jestləri var hakimi. Nəinki hakimi, hamı analladır, amma hakim özü də başa düşdü ki, orada yüngül bir səhv var idi. Bizdə rayı yoxdur arxada, əfran yoxdur, qaşanlar yoxdur. Bizdə hamısı yebişan uşaqlardır bunu. Nurdar Yego Bey, stolun arxasına Ferdinand'la kim buyruğu var da? Главное надушиться, да? Su fasiləsindən sonra birinci hissədə yekunlaşdı və artıq ikinci hissədən görüntüləri izləyir. Rauf Əliyevdən gözəl görüntülər ayaq arasından keçdi. Burada qapçımız nə yaxşı ki, mənim səhvimi düzəltdi. İkinci hissə maraqlı başlamışdı. Bəli, ikinci hissədən görüntüləri izləyirik. Mugi yenə də Reels çəkir deyəsən Instagrama, amma oyunda da bunu edir. Yəni belə vəziyyətlər də olur. Bu da ikinci video paylaşarsan. Uzun ötürmə cərimə meydançasına, uzaq küncdə İbrahim Heydərov idi o. İbrahim əla zərbə idi, çox super idi. Komandamız burada indi cərimə zərbəsini vurmaq hüququnu qazandı və möhtəşəm qol vurulur. Vüqar Nadirov möhtəşəm qol vurdu. Yəni qapçının üz cizgilərindən də bunu anlamaq olar ki, bu mükəmməl bir zərbə idi. Mən topun yanındaydım, yəni topun trayektoriyası dəhşət idi, yəni əla idi bu. İnanmıram hansısa qapçı bu topu qarşısında ümumiyyətlə çıxara bilərdi. Bu fond olsa yəqin ki, bunu çıxara bilməzdi. Amma həqiqdən də əla zərbə idi. Əla idi. Möhtəşəm zərbə idi. Və
Və bu qolla artıq oyunda bərabərlik təmin olunmuşdu. Hesablama işləri gedir, amma Emil geri qayıtdı. Adətən belə hallarda meydana çıxırlar, Emil geri qayıtdı deyəsə yeni mallar gəlib. Ötürmə çərmə meydançasına Vakif Cavadov və Kutukovu yandırdı bu top. Buna şübhəm yoxdur və indi Dakansa komandasının hücumu, Tamirlanın zərbəsi və qapıçı Əlonir Mahir Şükürov daha bir ötürmə. Ali futbolla Kamran Ağabalayev mübarizə aparırdı, ikinci zərbə olacaq. Ali futbol da getdi, çarxdıq, əsəbləşirdi, rahat nəfəs almağa imkan vermirdilər ona. Və biz Asiyalı legioneri də görürük, Mark Kim. Kim bilərdi ki, o meydana çıxacaq? Ruslan Abuşov. Ruslan ötürməsi geriyə, Tamirlan, onun zərbəsi uzaq küncə, zərgər dəqiqli ilə topu tam ünvanına göndərir. Əlaydı. Bir-birindən gözəl qolları görürük. Əvvəlcə Nüqzar, daha sonra Vüqar Nadiroğlu, indi də Tamirlan. Bax, bu cür qolları biz əslində Çempionlar Liqasında izləməyi öyrəşmişik. Mükəmməldir, həqiqətən də belə qolları şərh etməkdən də gözəl bir şey ola bilməz. Çox əla zərbə, qapçının ruhu da incimədi və uzaq küncə. My name is Chicky, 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 Chicky. My name is Cha-Cha, Clap, Clap, Cha-Cha. My name is Bom-Bom. Vaqif əsəbləşib, Vaqif heç dəyişməyib. Hesab yenidən Dakansa komandasının xeyrinədir. Qolun eyfariyasındaydı, hələ də dayanmaq bilmirdi. Özünü Hollywood filmlərində sanki hiss eləyirmiş kimi. Və burada daha bir qayda pozuntusu qeydə alındı. Desən, hakim də artıq bizə biraz kömək eləməyə başlamışdı. Cərmə zərbəsi İlqar Qurbanov, amma yox. Anar əl oynadı bu məqamda, yəni Anarı belə toplamaya çıxdı. Mahir Şükürovdan ötürmə edilir, Dakansanın daha bir hücumu və bununla da növbəti qolu vururlar. Görüşdə ən sevdiyim andı bu. Ən maraqlı anlardan biri idi. Ofsayd qeydə alınam, amma Çağayev... Tulla, Çağa, tulla, yaxşı eləyirsən, sevinir. Dünya ələməcinə deyil, hələ də sevinir. Mən xəbər eşmişəm ki, Çağayev hələ də sevinir. Sevinir, idiyə kimi sevinir, müsahibəsində də demişdi. Amma hakimi alqışlamaq lazımdır, mükəmməl qərar idi. Yəni orada ofsaydı görmək asan məsələ deyildi. Bu isə artıq növbəti epizoddur. Elvin Bikonun zərbəsi top qapının üstündən keçdi və burada Mark kimi görürük. Əsas belə planlardı o bizim qarşımızadır. Vaqif Cavadov əla keçir rəqibini. Vaqif ilkinə topu ötürmədi. Vaqif indi divar ötürməsi İlqar Vüqaroğlu ilə indi sol cinahda İlkin Xəlil. Əla hücumda əslində İlqar Vüqaroğlu Cərəm İnançasa daxil olur zərbə. Yox, zərbəsi yaxşı alınmadı. Həm də özünü dəkirdi biraz, bilmədi. Zərbə vursun, neynəsin? Yenə də Kamran və Ali futbolun mübarizəsini izləyirib və Ali, neynirsən sən? Qapçını zədələdi. 1982-ci ilin dünya çempionatı burada yada düşür. Şumaxerin zədələnməyi. Nə yaxşı ki, eyni problemlər burada olmadı artıq. Qapçımızı yoxsa sıradan çıxaracaqdı Ali futbol. Və hətta vərəqə də göstərilmişdi orada Ali futbola. Bunu da haqlı olaraq qeyd edir. Təbii ki, düzdür, özü razı olmasa da, yəqin ki, razı olmasa da. Bunu vərəqə göstərilmişdi. Daha bir qaçırılan imkanı gördük. Və indi bizim komanda növbəti hücumunu qurur. Anar möhtəşəmdir. Həqiqətən də Anar həmin oyunda fariqələr yaratmaqdaydı. İlqarın ötürməsi, digər İlqara onun zərbəsindən sonra yenə də Anar Məhərramov, amma burada İlqarın da topu qəbul etməsi zərbəsi çox mükəmməl idi. İki gözəl hərəkət eyni anda və yenə də rəqib komandanın qapçısı onları xilas edir. İlqar Qurbanov Cərəm İrançasına daxil olur. İlqar baxır, bir qədər topu geriyə çəkir. Kimi ötürəcək? İlqar hələ ki toplu irəliyir. Vaqif Cavadova, Vaqif! Yadımıza necə düşür? Apet Cavadov, bunu Rus şəhsi demişdi və bu dəfə də belə olur. Bu dəfə Vaqif Cavadov Rusiya millisini yox, Dakansa komandasını. Adı Rusça olan komandalı müəyyüs edir. Vakıya yaxınlaşanda yenə orada onu demişdin. Mütləq, mənlə nə vaxt yaxınlaşıram, onu sonu deyirəm. Başqa heç bir söz yox. Əla zərbəyədir. Həqiqətən də təkrar-təkrar görülür. Sual yenə də yada düşür ki, sənin episodu göstərməmişdilər. İlqar burada şov göstərirdi. Kimi axtarır? Axtardığını tapdı. Bəli, İlqar uzaq sahillərə baxırdı sanki. İlqar Qurbanov Cərəm İrançasından daxil olur və nələr baş verir? Penalti. Aha, yenə də etirazlar var. Sarı vərəqə etirazlara görə Elvin Biko'ya. Təkrar olmasa yaxşı olardı birdən. Yox, yox, var idi, var idi, var idi, var idi, var idi. Sağ ayağına. Hakim burada haqlı qərar verdi. Toxunuş var idi, əlbəttə, tərtəmiz penaltiydi. Və görək 11 metrli cərimə zərbəsi kim yerinə yetirir?
Yani Ələkbər Əliyev deyə sən burada yüngül cadudan da danışa bilərik biz hardasa. Yüngül var ya, ama zərbəni fıdı yerinə yetirir. Fuad İskəndərov. Fuad topun arxasına da komandanın hesabına önə keçirə bilər. Fuad çox həyəcanlıdır. Ətrafa baxır Fuad İskəndərov, qapıya da baxır. Fuad topa yaxınlaşır. Fuad İskəndərov! Oyunda ən baxımlı qollardan biri. Bəli. Hətta gol sevincinə bax. Yeganə insandır ki, Ronaldo kimi sevinmək istəyir, amma göyə qalxmır. Yəni yerində fırlanır. Super. Əlay dəqiqətən də Fuad bu şərhə görə bilirəm ürək sözlərini deyəcəksən, amma gol əlaydı. Gol çox yaxşı idi. Uzaq küncə topu bax belə göndərir. Fıdı İskəndərov. Onlar kimi qapçıya qolu vurmaq hər bir halda həqiqətən də. Əlbəttə ki, həm də fikir ver hara vurdu yaxşı topu. Elə yerə göndərdi ki, mümkün deyildi. Hələ də sevinir. Deyəsən o da hələ də. Bəli, bəli. Cəmaət şəhərdə görür, deyəsən hələ də sevinir. Hələ də sevinir və bəli, hakimə də qırmızı vərəqə göstərdi. Hakim super yola verdi. Bəli, formata əsasən oyunda qırmızı topdan da istifadə oluna bilərdi və bunun da izahını verək. Belə olduğu halda bu topla vurulan gol 2-yə bərabər sayılacaqdı. Hətta. Bəli. Və belə bir fürsət də yaranmışdı əslində Dakanca komandası üçün, amma Ruslan bundan istifadə edə bilmədi. Ruslan topu qəbul etdi. Bəli, Rauf maneədir. Başqa bir insan olsa bəlkə də vuracaqdı, amma Raufun cüssəsi ilə oynamağını hər birimiz çox gözəl bilirik. Ali futbol, Nuqzar. Əla keçir rəqibini, Nuqzar Pirtiya, ötürmə çərmə meydançasına, zərbə olacaqmı və qarşıqlıq yaranır, top qapıdan keçmir, Vaqif Cavadov. Bəlkə də karyerasında ilk dəfədir ki, komandasını bax belə qoldan xilas etmək üçün geriyə qayıdıb və Rauf Əliyev topu uzaqlaşdırır. Rusiyaya qarşı dünya çempionatının seçmə oyunlarında Rauf belə müdafiə olunmurdu, amma görün burada necə ürəkdən müdafiə olunur, komandasına kömək edir və bizim komandanın burada əks hücumu başlayır. Vüqar ofsayddan deyəsən qaçmağa çalışırdı. Vüqar nə edəcək? Vüqarın zərbəsi burada yaxşı alınmadı. Əli bəlkə də ötürməklə hücum davam etdirmək olardı, amma Vüqar o qədər öyrəşib ki, vurduğu gol olur, ona görə bu dəfə də zərbə vurmaq istəyir. Sonra Mahir məni çox yaxşı keçdi. Təbii ki, yenə də bir şey demək olmazdı. Ali futbol isə deyəsən qapçını ancaq zədələməklə məşğuldur. Yenə. Və mən düşünürəm ki, burada vərəqə olmalıdır. Vərəqə olmalıdır, o qırmızı topun yerinə qırmızı vərəqə çıxmalıdır. Bəli, sağ salamat Ali futbol. Səni sonra gözləyəcək növbəti görüşlərdə, növbəti videolarda səninlə görüşərik. Uğurlar. Raulun nömrəsi ilə oynasa da Ali deyəsən içərinə Sergio Ramos daxil olmuşdu. Elə hamını yıxmaqla, hamını dağıtmaqla məşğuldur. Bilir ki, bir qapçımız var və bilə-bilə yəni onun üzərinə neçə dəfə hücum etdi və yaxşı istəmədən oldu, bunu da deyək. Amma yəni sarı vərəqəli epizod var idi. Orxan da etmək istəyirdi orada. Камера снимает, как я его даже. Он за шапку ударился вообще. А в своего игрока ударился. Он мне кассу вытаскивает. У меня на видео есть что, бля, я его не трогал. Трогал. Я буду. Epizodun təkrarı. Orxan o da hələ topu Aliyə vurur. Orxan da lazım olsa da qapçı mı? Beləliklə, Ali futbol oyundan uzaqlaşdırıldı. Hələ də emosiyalardadır, hələ də mənim 9 üstə gəlir, 1-ə baxın hələ. Emil Musayev, yəni heç vaxt 10 nömrədən başqa nömrə ilə oynamayıb həyatında. O uzun karyerası var, mükəmməl oyunlar keçirdi. Ona görə də bu dəfə də. Yəni bunun sinirdir. Hardasa Zamorano, bəli, yada salır. Və Emil Musayev, top ilk dəfə kiminsə başına dəydi. Yəni başda zərbə yox idi. Və az qala top qapıdan keçəcəkdir. Burada Vaqifə baxırıq. Vaqif deyəsən zədələnib. Vaqif heç vaxt ağlına da gəlməz ki, Taliyə Yüzbəyev onun nə vaxtsa kapitan olacaq. Amma Azərbaycan Media Liqasında hər şey mümkündür. Ali futbol fıdı sevindiyi kimi o hələ də əsəbdir. Hələ də ayaqqabıları çıxarır, hələ də butsuları çıxarır. Mahir isə məndən yenə də əl çəkmək bilmir. Deyəsən ancaq mənə keçməklə məşğuldur. Mahir gör kimləri keçir, yəni problem yoxdur. Nuqzar ötürməsi, Mahir Şükürov, o da fərqlənə bilərdi, top qapının üstündən keçir. Zərbəsi çox da yaxşı alınmadı, amma əla hücum idi əslində. Ürək dirək verir Nugiona. Oyunda demək olar ki, son anlar idi, Vaqif müdafiədə kömək eləyirdi, Vaqif həm də şov göstərməklə məşğul idi. Rauf da həmçinin, hop! Olar, qayda pozuntusu yoxdur, əlbəttə ki, heç bir şey yoxdur burada və hücum davam edir indi. Nuqzar Kvirtiya, Nuqzar!
Çox qarışıq vəziyyət. Nuxar zərbə qapıya. Bu dəfə də qapçı əl oynayır və təkrar zərbə. Saşa Yunisoğlu hesabı bərabərləşdirir. Axır ki istəyinə nail oldu və o da başla qol vurdu və komandanın sevincinə baxın. Necə sevinirlər. Çox sevinirlər, çox. Gör kimə qol vurublar. Gör hansı komandaya qarşı fərqləniblər, sevinirlər. Çox sevinirlər. Təbrik edirik sizi uşaqlar. Bizimlə bərabərlik sizin üçün böyük uğurdur. Çox gözəl qol. Saşa Yunisoğlu, milli komandamızın keçmiş üzvü burada baş zərbəsi ilə əla fərqlənir. Nüqzarın da oyunu vurgulanmalıdır. Elə qolun demək olar ki, yarısını Nüqzar etmiş. Bəli, bəli, tam razıyım. Nəzərə alsaq ki, Nüqzarla bağlı kadrlar da kifayət qədər çoxdur. Yaxşı, deyəsən, baxım görməyin. Bəli, bizi də eləsəydi, bizə çox tərif gəldi. İndi nə bacarı verir. Qolu bıraxdıqdan sonra dərhal komandamız hücuma atıldı. İlqar, İlqardan sağ cinahı ötürmə edildi. Fıdının qaçmağına bax. Zərbədən sonra top qapının üstündən keçdi. Yəni, qarşılıq Emil Musayev fərqlənsəydim, mən Şəhlə artıq bitirəcəydim kariyeramı. Bir də şərh eləməyəcəydim. Bəxtimiz gətirdi ki, top qapının üstündən keçdi, biz həm də uzacaqdıq və penaltilər seriyası. Penaltilər seriyası. Əsas vaxt 5-5 hesablı bərabərliklə bitdi. Əla oyun, əla 90 dəqiqə idi, möhtəşəm ap-hava var idi. Və penaltilər seriyasında hər kəs xüsusi motivasiyalı görünürdü. Və topa ilk yaxınlaşan Dakanca komandasında Dakanca oynayan Çağayev idi. Bəli, görüş ərzində fərqlənə bilməmişdi penaltidən. Baxaq, bu dəfə nə edəcək? Emin Babayev və yaxud Çağayev. Dakanca dedi və Dakanca, amma top qapı tirinə dəydi. Amma Dakanca dediyi kimi oldu. Yəni, vurmamışdı, yenə də vurmadı. Kenografi topun arxasındadır. Kenografi yaxınlaşır onun zərbəsi və top yenə də qapı dirəyinə dəyir. Hələ ki, heç kim fərqlənə bilməyib. Hesab 0-0-dır. Burada mən yox idim, mən artıq getmişdim. Elə belə deyirəm, biləsiz, yəni mən zərbə vurmayacaq. Elvin Biko. Elvin gəlir və qol da gəlir. Bu dəfə və beləliklə, penaltilər seriyasında Dakanca komandası öndədir. Hesab nəhayət ki, açılır. Belə bayram edirlər gol sevincində. Fuad İskəndərov yenə mi qol olacaq? Fuad bir dəfə fərqlənmişdi. Fıdı İskəndərov, fıdı. Oy, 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 qapçı artıq ehtiyat edir fıdı zərbələrində tullanmağa. Soyuq qanlılıqla vurdu, yenə də yaxşı zərbə idi. Alfonso Dominguez, boks üzrə 5 dünya çempionumuz var və o da onlardan biridir. Penaltini də özü yerinə yetirir. Alfonso'nun zərbəsi. Yaxşı alınmaq, belə deyək. Əllə vursa daha yaxşı olur. Çox da şərhləməyə sonra boksçuluğun əla zərbə idi. Top pis idi, ona görə girmədi. İlqar Vüqaroğlu. İlqar, səndən də qol gözləyirik. İlqar topa yaxınlaşır. Zərbəsi qapıya və bəxti gətirmir. Top qapı dirəyinə deyib. Meydandan çıxı. Görsünüz, elə də asan deyil penalti vurmaq. Mən buranda rahat baxırız. Emil Musayev. Gözlür Emil. Emil Musayev alınmadı. Çox təəssüf. Fərid Cazı bir özüm şərif edeyim. Sakin. Əvəz-əvəz olaq. Fərid Ramazanov. Fərid. Fərid. Gənə Neymar'dır. Kiyə gözlədi. Baxdı. Gənə Neymar'dır. Ha, evi yox da. 11 ildən artıqdır bir yerdə şərif edirik. Ona görə heç nəmiş. O illərə görə sakit dayanıram. Orxan Aslanov gəlir. Birinci planı tutur qapçının. Yəni, öz uyğun şəkillərinə uyğun şəkildə qapının da şəklini çəkir, qapçıya da baxır və baxaq görək. Şəkilləri kimi penaltisi uğurlu alınacaqmı? Bəli, Orxan Aslanov fərqlənir. Alındı. Qapını yaxın, onu görməsi ümumiyyətlə çox yaxşıdır. Bəli, bəli. Qapını yaxın deyə hər şeyi, qapının hər bir gözünü çox gözəl görür və topu da lazım olan yerə vurdu. Tam piksellərlə görürdü, ona görə də dəqiq zərbə indirdi və... Kim gəlir? Kim hələ gəlmir, yox. Və beləliklə, Vaqif qırmızı topu tələb eləyir. Komandamız geridə idi deyə heç olmasa bu şans sayəsində bərabərliyi təmin edə bilərdik. Qırmızı topu gətirdilər. Kapitanımız gəldi. Talih gəldi. Qol olsaydı, hər şey yaxşı ola bilərdi, amma nə edək ki, anar kimi bax, belə bir gücü qarşılar. Bəli, və bu görüşü Dakanca komandası qalibiyyətlə bitirir Azərbaycan Media Ligasında ilk görüş. Hər kəsə təşəkkür edirik bu oyunu, mən Tural Məmmədli və əmkarım. Fərid Ramazanov şərh etdi, amma bu hələ son deyil, biz hələ gələcəyik.
Это было круто, это надо повторить обязательно. Это медиалига. Вы посмотрите на людей, как они болеют. Мы победили. Поздравляю, бро. Bir arada size bir 5-6 ile belki bakacaksan bu video diyeceksin ki vot papa maladın da. Da. Bugün fantastik günüydü. Bu hele başlangıçtı, bu ilk attımıydı. Ama bundan sonra daha çok olacak. İnanırım ki sizin hamınızın desteğiyle biz yine oyunlar geçireceğiz. Hatta istediğimiz liganı da eləyəcəyik. Esas siz bu videoya bakın, şerh edin, like koyun, her şey yaxşı olacak. Çok sağ olun.